O, dünyanın qəbul elədiyi Azərbaycanlıdır. Onun şöhrəti okeanın o tayından bu tayına dillər dolaşır. O, dünyaya dəbi diktə edənlərdəndir. O xanım, dünya şöhrətli Azərbaycanlı dizayner Həcər Qaladır. Avstraliyada yaşayan, yüksək dəb brendi Mason de Charlie-nin təsisçisi olan həmyerlimiz Həcər Qala vətənə təşrif buyurdu. Onun bu gəlişi təsadüfi deyil. Məşhur dünya dəfilələrini və ən əsası Parisi fəth edən kolleksiyasını bu dəfə Bakıda nümayiş etdirdi. Paltarları açdım, sərdim. Amma elə bir dünya mənim idi. Yəni, başqa ölkələrə qərib olursan. Gedirsən, bəzi yerlərdə, məsələn, fransızca bilmirəm. Dərdini anlada bilmirsən. Amma bura başqadır da. Bura mən çox yerlərdə dəfiləm olub. Dəyişikdir, yəni hissdir. Bu başqa, vətən başqadır. Bu dəfilədə modelləri bizim klasik bəstəkarların əsərləri müşayiət eləyir. Musiqiyə mən ayrı bir həssaslığım var. Mən 96-dan dəfilələrim olub. Həmişə Azərbaycan musiqisindən çıxmışam və insanlar heyran qalıb. Çox güclü musiqimiz var. Bizim o qədər gözəl bir xəzinəmiz var ki, seçməklə də bitmir, həmişə də var. Şərqdə ilk dəfə qadına hüquqlar tanıyan bir ölkəyə, Azərbaycana gələrkən Həcər xanım kolleksiyasına xüsusi diqqət yetirib. Xanıma verilən dəyərə uyğun, yəni o gözəlliyini tam ekspres eləsin deyim. Onun üçün yəni, məncə Azərbaycana uyğun olmalıydı və umarım ki, başardım bunu. Məşhurla müsahibə zamanı diqqətimizi çəkən bir məqam oldu. 28 ildir vətəndən uzaq düşən Həcər Qala ana dilini heç unutmuyub. Sevən danışar. Mən özüm yəni Azərbaycan alfabesini orada öyrəndim. Türkçə bildiyim üçün rahat oldu və ana dilim olduğu üçün yəni mümkün olduqca düzgün danışmağa, yazıb oxumağına çalışıram və yanımdakıları da aynı şeyi sıçratmağa çalışıram. Yəni belə də olmalıdır. Kökünə sadiq qalan dizayner getdiyi hər bir ölkədə Azərbaycanlı olduğunu bəyan eləyir. Xaricə mən eyni zamanda yəni fashion week-lərə qatılıram, müsahibələrim olur hər yerdə, həmişə bir Azərbaycanlı kimi özümü təqdim eləmişəm və bu uğurlu da olub. Dünyanın dörd bir tərəfinə səfər eləyən Həcər Qala Bakıda olarkən Xəzər Media Mərkəzinin də qonağı oldu. Bu da dünyanı gəzib dolanıb, nəhayət ki, vətənə də ayaq basan məşhur dizayner Həcər Qala. Nə deyirik? Şöhrəti sərhədlər aşan dizaynerin səsi tək ki, ucalardan gəlsin.